Amerika Birləşmiş Ştatları Federal Təhqiqatlar Bürosu Florida ştatında golf klubda prezidentliyə namizəd Donald Trumpa qarşı ehtimal olunan sui-qəsd cəhdi ilə bağlı araşdırma aparır. Qurumun bütün resursları istintaqa cəlb olunub. Bu barədə büronun nümayəndəsi Jeffrey Veltri mətbuat konfransında açıqlama verib. Federal Təhqiqatlar Bürosu Floridanın West Palm Beach şəhərində Trump Beynəlxalq Golf Klubunda baş vermiş insidentin araşdırılmasında aparıcı Federal Hüquq Mühafizə Agentliyi rolunu üzərinə götürüb. Biz bir sıra resursları, o cümlədən istintaq qrupları, böhrən vəziyyətinin idarə olunması komandası və istehkamçıları cəlb etmişik. Hüquq mühafizə orqanlarının verdiyi məlumata görə faktla bağlı bir nəfər saxlanılıb. Jurnalistlərə açıqlamasında Palm Beach dairəsinin şerifi Rick Bradshaw bildirib ki, atəş açmaqda şübhəli bilinən şəxsin gizləndiyi yerdə avtomat, kamera və içərisində keramik plitələr olan iki çanta aşkarlanıb. Potensial şübhəli saxlanılıb. Biz bu istiqamətdə bir qədər işləməliyik. Onun həbsxanaya göndərilməsi və ona qarşı hansı ittihamların irəli sürüləcəyinə qərar verilən kimi biz bu məlumatları, eləcə də onun şəklini və bioqrafiyasını sizə təqdim edəcəyik. Bir sıra kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə saxlanılan şəxs 58 yaşlı Ryan Wesley Routh-dur. Xatırladaq ki, sentyabrın 15-də sabiq prezident, hazırda Respublikaçılar Partiyasından prezidentliyə namizəd olan Donald Trumpın golf oynadığı klubun yaxınlığında atışma baş verib. Ərazidə şübhəli silahlı şəxs görən xüsusi xidmətin əməkdaşı ona atəş açıb. Şübhəli əvvəlcə qaçıb gizlənə bilsə də, sonradan saxlanılıb. İnsident zamanı xəsarət alan olmayıb. Trump artıq seçki qabağı kampaniyanın sponsorlarına məktub ünvanlayaraq sağ-salamat olduğunu və onu heç bir qüvvənin dayandıra bilməyəcəyini bəyan edib. Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti seçkilərdə Trumpın rəqibi olan Kamala Harris də sözü gedən insidentə münasibət bildirib. O, sosial şəbəkə hesabında Trumpa qarşı ehtimal olunan sui-qəsd cəhdi ilə bağlı narahatlığını ifadə edib və siyasi zorakılığı pislədiyini vurğulayıb.